O İlham Əliyevin tutturduğu, həbs elədiyi adamlar ondan əfv diləməməlidir. İlham Əliyev onlardan əfv diləməlidir. Mən bilirəm, vaxt gələcək İlham Əliyev özü əfv ərizəsi yazacaq, əfv diləyəcək hüquqdan, hökumətdən, Azərbaycan xalqından əfv diləyəcək. Amma indi bax, adam bilə-bilə ki, bu adamları şərriyib, həbs atır, bunların həyatından 2 il, 3 il, 5 il, 6 il, 7 il uğrayıbdır. Hansı sözlə həmin adamlara demək olar ki, əfv ərizəsi yaz, məndən əfv dilə. Əfvi nə vaxt dinlər? Əfvi insan səhv eləyəndə, cinayət eləyəndə əfv dilir. Peşmançılıq hissi keçirir, bağışlanmasını xahiş edir. Həmin adamlar nəyə görə bağışlanmasını xahiş eləməlidir? Baxın, bax, bu yaxınlarda həbsdən azad edilmiş gənclərimiz var. Özə belə deyək də, Azərbaycan gənclərinin simvolu olacaq gənclər, yəni fəal, dünya görüşləri geniş, əqidəli, belə entuziast uşaq, gənclər var. Qiyas, Bayram, İlkin Rüstəmzadə. Neyinir? İlham Əliyev az imiş ki, həmin adamları deyirəm, tutub, həbsxanada onlara işgəncə verib, o həyatlarının ən belə parlaq, enerjili vaxtı olası dövrü onların əlindən alıbdır. Hələ üstəlik də həmin adamları təhsildən ayrıbdır. Bayram Məmmədov da, Qiyas İbrahimli də, İlkin Rüstəmzadə də çox belə deyək də, qabiliyyətli tələbələr idi, wunderkind gənclər idi. Bunları universitetdən çıxardıblar və həbsdən çıxandan sonra bu uşaqları universitetə bərpa eləmirlər. Bax, bu da İlham Əliyevin Azərbaycan gəncliyinə yanaşması az imiş ki, deyirəm, həmin gəncləri həbs eləyiblər. İndi də həmin adamları universitetlərə qəbul eləmirlər. İlkin Rüstəmzadə ən yüksək qəbul xallarından, ballarından universitetə qəbul olmuşdu. Pulsuz, yəni dövlət hesabına təhsil alırdı. İndi qarşısına şərt qoyublar ki, o universitetə bərpa olunmaq istəyirsə, oluna bilər, ancaq o pullu bölmədə təhsil ala bilər. Bu nə soyğunçuluqdur, bu nə özbaşınalıqdır, bu nə belə deyim, sadizmdir. Elə şey olar, yəni heç olmasa bu adamı bir peşmançılıq hissi keçirmək lazımdır, dəvət eləmək lazımdır, qaldığı yerdə davam eləsinlər, təhsillərini davam eləsinlər. Bərpa eləmirlər, bərpa elədikləri gənclərə də bax bu cür ağır şərtlər eləri sürürlər. O İlham Əliyevin ümumiyyətlə siyasəti Azərbaycanda öz mövqeyi olan, düşüncəsi olan, çağdaş düşüncəsi olan, gözü açıq olan gənclərə adam nifrət edir. O istəyir ki, bütün gənclər bu yaltaq yapışılar kimi olsun. Ancaq elə ura desinlər, əl çalsınlar, gül bayramında iştirak eləsinlər, şiş-şiş onların tədbirlərində iştirak eləsinlər və trolluq eləsinlər. Onlara gözü açıq, əqidəli, dünyanı görən, vətənini sevən gənclər lazımdır. Baxın, bax, bu yaxınlarda biz bir məlumat oldu. Deməli, bu Məhərrəm Əliyev var, keçmiş Bakı şəhər polisinin şefi, indi prezidentin köməkçisi. Məhərrəm Əliyevin dayısının nəvəsi İsa Əzizov var. O da gəncdir, gəncdir. Və məlum oldu ki, adam əlində tüfəng Nərmanov rayonu ərazisində şəhərin içində atışma eləyir. Atəş açır. Winchester markalı tüfəngdən atəş açır. Dəfələrlə belə hadisələr olub, bax. Deməli, video faktlar var. Məlum oldu ki, bir dəfə bu 9-cu mikrorayonda o Lukoil benzin doldurma məntəqəsində iki qızın maşınına, yəni iki qızdır, bir xanım dükkan arxasında, rəfiqəsində, böyründə. Kimlərinsə qohumu, kimlərinsə qudurğan övladları yolda onlara sataşırlar, qızlar da reaksiya vermir, onların arxasında sürüb gəliblər və onların maşınına atəş açırlar. Yadında da hansısa bir restoranda kiminsə də övladı idi, mən üz istəyirəm, hamısı kameralarda var. Afsiyanta 7-8 bıçaq zərbəsi vurdu. Belə hallar çox oldu. Bunlara gözü üstə qaşın deyən yoxdur. Bunlar o gənclərdir. Bax, yaranmaz, parazit həyat tərzi keçən, dədələrinin, nə bilim, daylarının, qaynatalarının, bilmən kiminsə xalqdan uğradığı o çirkli pullarla qudurmuş, harlanmış, parazit həyat tərzi keçirən günləri eş işrətdə, bahalı maşınlarda, insanların əsəblərlə oynayan, yol hərəkəti qaydalarını köbu surətdə pozan, ictimai qaydaları köbu surətdə pozan, bax bu gənclər İlham Əliyevin gözünün işığıdır, sevimləridir.
Bakın bu adamların derin video sübutları ortaya koyulmuş ki bunlar içtimai yerde kanunsuz gezdirdiler, silahtan ateş açırlar, insanlara ateş açırlar. Bunlara hiç ne diyen yoktur. Heç kəs heç ne demir. Kimse de kimisə qohumudur, oğludur, kürəkənidir, bacısı oldu. Bu kifayətdir. İlham Əliyevin idarəçiliyinə uyğun gələn şərtlərdir. Bu cür adamlara toxunmaq olmaz. Bu cür adamlar onun gözünün işığıdır. Onun, çünki o adamların beyni yoxdur. Onlar demokrat istəmirlər. Onlar korrupsiyaya qarşı çıxmırlar. Onlar ədalətli seçkilər tələb eləmirlər. Onlar səhiyyə sistemində qayda qanun yaradılmasını tələb eləmirlər. Həmin adamların səhiyyə problemi olanda, yəni xəstəli olanda otururlar təyyarə gedər Almanya, İsrail, orada müalicə alınlar. O adamlar İlham Əliyevin sevimləridir. Onları İlham Əliyev quduzdurur. İlham Əliyev onlara stimul verir, stimullaşdırır. Əllə kürəklərini şapıldadır, deyir, bax, belə davam eləmək lazımdır. Ancaq müxalifətçiləri gündə bir bəhanə ilə küçədə ünvansız söyüş söymək, polisə müqavimət göstərmək, daha doğrusu tabi göstərmək bəhanələrindən, həm cibinə narkotik atmaqla tutub həbs edirlər. Həmin gənclər ki, Azərbaycanın normal cəmiyyət olmasını istəyirlər, mədəni cəmiyyət olmasını istəyirlər, hüquqi cəmiyyət olmasını istəyirlər. Və bu insanlara İlham Əliyev, bax bu dediyim o azad düşüncəli insanlara, ölkəni sevən insanlara həm də saxlandıqları polis idarələrində, həbsxanalarda işgəncə verməkdən həzz alır, ləzzət alır. 2-3 gün bundan əvvəl Azərbaycanda bir yeni komitə təsis oldu. Hörmətli Oktay Güləliyevin repressiya və işgəncələrə qarşı mübarizə komitəsi yaratdığını yəqin bilirsiniz. Artıq o ilk tədbirində keçirdi. Mən də o tədbirdə iştirak elədim və adam orada danışılanlara qulaq asanda, hətta o danışılanlar biraz emosiya qapını şişirilmiş olsa belə, tutaq ki olsa, onun onda biri doğru olsa adamın tükü ürpəşir, insanların başına oyun açırlar, necə işgəncələr verirlər. Mən orada çıxışımda da dedim, bilirsiniz, insanı qanunsuz olaraq həbs eləmək, onu azadlıqdan məhrum etmək və yaxud cinayətkara qarşı heç bir hərəkət etməmək, onun azadlıqda qalmasını sağlamaq, ona şərait yaratmaq, bunlar cinayətdir, cinayət əməlidir. Ancaq insana işgəncə vermək, bu artıq yırtıcılıqdır, vəhşilikdir, heyvani düşüncədir, mağara düşüncəsidir. 21-ci əsrdə insana işgəncə vermək, onu təhqir eləmək, alçaltmaq, ağla gəlməyən işgəncə üsulları tətbiq eləmək, bu ancaq heyvani düşüncə, heyvani təfəkkürün məhsuludur. Sən müstəntiqsən, əgər və sən 5 il, 4 il təhsil alıbsan, sənin ağlın, məntiqin ona çatmalıdır ki, cinayət faktı varsa sən dəlillərlə, argumentlərlə sübuta yetirməlisən və məhkəmədə bütün iştirakçılara sübut eləməlisən ki, bu adam cinayət törədir. Əgər sən onu döyə-döyə hansısa sənədə imza atmağa məcbur edirsənsə, deməli sən müstəntiq deyilsən, sən oxumuyorsan, sən savasızsan, sən sözün əsl mənasında zırramasan, ürsən o ifadəyə görə. Çünki bu sənin işindir. Həkimin işi xəstəyə diagnoz qoyub onu müalicə eləməkdir. Müəllimin işi bildiklərini şagirdlərə, tələbələrə öyrətməkdir. Müstəntiqin işi də ehtimal olunan cinayətə axtarıb, tapıb, sübut eləmək lazımdır. Hansı sənətdə, harada yazılıb ki, müstəntiq işgəncə ilə boynuna qoymalıdır. Əgər sən bunu edirsənsə də, deməli o cinayət faktı yoxdur. Əgər o sənin doğmana qarşı, ailə üzünə qarşı cinayət törətməyib ki, deyəsən ki, emosiyalarım, hislərimi cilovlaya bilmədim və ona görə ona bir şillə vurdum. Özə burada işgəncələrdən söhbət gedirdə bir şillə təpikdən söhbət getmir. İnsanlara ağla sığmayan işgəncələr verirlər. Elə işgəncələr ki, insan o ağrının qarşısında duruş gətirə bilmir. Bax, bu cinayətlər, bax, bu işgəncələr hamısı İlham Əliyevin dəstəyinlə, məsləhətinlə olur. Tam qətiyyətlə deyirəm, elementar məntiqdir. Əks halda heç bir müstəntiqin cəsarəti çatmaz tutduğu adama, xüsusən də siyasi məhbus qismində və ya potensial siyasi məhbus olacaq tutaq ki, şübhəli şəxsi işgəncəyə məruz qoysun. Çünki BMT-nin işgəncələrə qarşı komitəsi var, beynəlxalq hesabatlarda bu işgəncələr məsələsi qabardılır, İlham Əliyevin qarşısına qoyulur, tələb edilir
Onu pis vəziyyətdə qoyurlar. İlham Əliyev bilsə belə ki, yəni onun göstərişi olmadan, o qadağan etdiyi halda hansısa müstəntiq kiməsə işgəncə verir. Fərq yoxdur, müxalifətçi olsun, dindar olsun, adi bir adam olsun, bax narkotik satan olsun. Əgər o adama işgəncə veribsə, İlham Əliyev də bu faktı bilirsə də və heç bir tədbir görmürsə, deməli onun göstərişi belədir. Başqa cür ola bilməz. Stalin dönəmində nə tər idi? Beriya, Yezhov nə ilə məşğul idilər? Çünki göstəriş yuxarıdan ilə gəlmişdi. Əlbəttə ki, o işgəncə otaqlarında Stalin şəxsən özü iştirak edilmirdi. O işgəncə verilən adamlarda, Ucqar Dağ kəndində, aulda kimi tanıyırdı. Amma o sistemi elə qurmuşdu, o tapşırıq elə vermişdi. O bilirdi ölkədə nə baş verir. O çox qəşən bilirdi ki, insanlar necə olur ki, suçunu boynuna alırlar, necə olur ki, dostlarını ələ verirlər, necə olur ki, bülbül kimi ötürürlər. O yaxşı bilirdi. Eləcə də bu, İlham Əliyev hər şeyi yaxşı bilir və bilir ki, o Azərbaycanda işgəncə ilə bağlı deyilənlər hamısı həqiqətdir və əgər tədbir görmürsə də deməli bunun sifarişi şəxsən özüdür. Başqa istənilən halda o bir reaksiya verməlidir. Mütləq reaksiya verməlidir. Mən indi bu dəqiqə deyə bilmərəm. Olub zaman-zaman Heydər Əliyevin dövründə də İlham Əliyevin dövründə də bəzən bir cəmiyyətdə belə səs-küy salmış müəyyən hadisələr olur. Dərhal hökumət baxırsan bir tədbir görür. Aydınca görünür ki, bunun sifarişi İlham Əliyev deyil. Xəbər çatır yuxarı, prezident aparatına gündəmi zəbd edir, mətbuat yazır, sosial şəbəkələr yazır. Təhlük hallar olubdur. İndi mən onu bədaidən deyə bilmirəm, dəqiq xatırlayam. İlham Əliyev, yəni hökumət, hakimiyyət bunun qarşısını alıbdır. Amma bu hallarda heç bir halda bax bu işgəncə ilə bağlı heç bir tədbir görünmür. Bu illər ərzində, yəni 1993-cü ildən bu yana qədər xüsusən də müxalifətçilərə qarşı polis bölmələrində, o bandatil deyilən yerdə, həbsxanalarda, təcrübxanalarda ağla sığmayan işgəncələr verilibdir. Və bu günə qədər heç kəs cəzalandırılmıyıb. Heç kəs cəzalandırılmıyıbdır. Elə bir nümunə deyim, bu 2012-ci ildə deməli Namizəd Səfərov, tanınmış vəkil, mən və Mustafa Hacıbəyli şəhərdə keçirilən o razılaşdırmamış aksiyadan həbs edilərək Nəsimi polis idarəsini gətirdilər. Düz orada polis idarəsində, orada video müşahidə kameraları qurulub, orada bizə işgəncələr verdilər, xəsarət yetirdilər, fiziki güc tətbiq etdilər. Təsəvvür video müşahidə kameralarının altında birbaşa. Amma biz nə olsun, şikayət elədik, məhkəmə müraciət elədik, güya ki, prokuroruq bu məsələni araşdırdı və belə qərara gəldi ki, biz müxalifətçi olduğumuza görə polis işçilərinə, polis sabitlərinə böhtən atırıq, elə bir şey də yoxdur. Video müşahidə kameralarının görüntülərini istəyəndə dedər, hansısa texniki səbəbdən həmin görüntülər silinibdir, hətta o video görüntülərə də ehtiyac yoxdur, çünki bizim zabit şərəfimiz var, biz yalan danışanmarıq, biz həqiqəti deyilik. Bir məsələni də demək istəyirəm, mən bu keçən həftə doğrudan deyirəm, Türk ürpədici bir hadisə oldu ölkədə, yəqin o sosial şəbəkə izləyicilər də bunu gördü. Məktəbli qız Türkan Ələsgərova vəfat elədi. Bu əslində, yəni bu təkcə Türkan Ələsgərova ilə bağlı olan məsələ deyildi. Bu saysı hesabsız bu cür hadisələrdən biriydi ki, məhz İlham Əliyevin cinayətkər səhiyyə sisteminin fəaliyyəti və fəaliyyətsizinə görə insan həyatını itirir. Məlum olur ki, bu xəstəyə vaxtaşırı qan vurulmalıdır, müvafiq qan qrupu. Atası kasıb adam, ödəyə bilmir və o ödənişləri edə bilmir və qızına, belə deyək ki, ciyər parası, gözünün işığı qızına qan vurdurmağı təşkil edə bilmir. Və beləcə də xəstəlik dərinləşir və Türkan Ələsgərzadə bizləri tərk edir. Nə oldu? Nə tədbir görüldü? Niyə Oqtay Şirəliyev yenə yerindədir? Niyə bax bu cür böyük tədbirlər keçirən, nəvrin Formula 1 yarışları keçirən, bu yarışların adını hər dəfə sadalamıram. Ümumiyyətlə, bahalı beynəlxalq tədbirlər, Azərbaycan xalqına heç bir dəxli olmayan, xeyir olmayan, baş ağrısından, nəvrin maddi ziyan gətirməsindən başqa bir şey yaramayan bu cür tədbirlərə pul tapılır. Amma Azərbaycan vətəndaşını müalicə eləməyə pul tapılmır. Niyə? Nəyə görə? Bax, niyə ölməlidir o gənc qız, məktəbli, özə istedadlı bir qız? Nəyə görə ölməlidir?
Bundan qabaq Elinə Hacıyevanın ölümü məsələsi gündəmdiydi. Məlum oldu ki, səhiyyə sistemi işləmir. Xəstə özünə qəsd eləmiş qızı gətiriblər. Bu müalicə aparılmayıb, müvafiq tədbirlər görünür. Eləcə də bu məsələ. Bəs dövlət hara baxır? Nədir bu boyda dövlət? Bu Səhiyyə Nazirliyi nədən ötürü lazımdır? Nədən ötürü lazımdır? Bu varlı adamlar, onun sayı bollar bu Azərbaycan səhiyyə sistemindən istifadə eləmirlər. Gedirlər, bayaq dedim, İsrailə, Avropaya, biraz az imkanlar gedir Türkiyə, İrana. Qalan bax burada yetim yesirlər, deyək də oraya getməyə imkanlar olmayan insanlar. Onları da Oktay Şirəliyev, İlham Əliyevlə birləşərək öldürürlər. Yalandan hesabatlarda yazmanın nə mənası var ki, bu qədər tibb avadanlığı alıb, belə nərm analog olmayan aparat alınıb gətirib bura. Hamısı bu mənbəyidir, şişirdilmiş qiymətlərdir. O aparatlar, o təmir edilmiş, nə bilim, içinə bahalı, kafir metlaq düzülmüş tibb məsələləri insanları xilas etməyəcəksə, nəyə dərmandır onlar, nəyə lazımdır? Yoxdur Azərbaycanda səhiyyə sistemi. Siz elə şey təsəvvür edirsiniz, bax xəstə gəlsin, müraciət eləsin və bundan sonra iş bitmiş olsun. Yəni, normalda belə olmalıdır. Xəstədir, məsələn, o həkim deyil, o orqanizmdə hansı proseslərin getdiyini bilmir. Xəstə gəlib tibb müəssisəsinə müraciət edir ki, mənim filan nahiyyəmdə bir ağrı var. Bundan onun işi bitdi. Ondan sonra orada konveyer işləməlidir. Dərhal onu ora göndərməlidir, bura göndərməlidir, oradan analiz alınmalıdır, buradan keçməlidir. Belə ta axır bir qərar verilməlidir və onun müalicəsi ilə bağlı hansı hərəkətlər etməlidir. Elə bir şey varmı? Xəstə getməlidir, öz ora yalvarmalıdır, bura yaxın, ora pul verməlidir, buna düşməlidir qapı, o qapını döyməlidir, bu qapını döyməlidir. Hamısı fərdi təşəbbüskarlıqlardan asılıdır və maddi imkanlardan asılıdır. Yoxdur. Azərbaycanda pulsuz heç bir aparatdan keçmək mümkün deyil. Dövlət səhiyyə müəssisələrinə gedirsən, hamısında o tomografiyadır, ultra, o deyirlər, magnet, nədir o deyirlər, rezonans şeyindən keçirlər, müayənəsindən keçirlər. Üstəm bədahədən deyə bilmədim o tibb avadanlığın adını. Hamısını bax dövlət müəssisələrinə gedirsən, onlar xəstələri yönləndirmək, gedin özəl müəssisələrdən filan aparatlardan keçin, oradan analizin, təhlilin nəticəsini gətirin. Necə ola bilər bir xüsusi şəxsə həmin halda ya bir özəl klinika dövlətin imkanlarından daha çox imkana malikdir? Niyə belə olmalıdır? Niyə yoxdur? Bax bu UZI-dir, o deyirəm maqnit tomografiyasıdır, digər aparatlar var. Niyə bunlar dəhşətli dərəcədə bahalı olmalıdır? Niyə dövlətdə bunun pulsuzu yoxdur? Niyə onlardan çoxlu alıb gətirmir? Bax bu formula sizin başınıza dəysin. Çox mu lazımdır? Bax o var şey avadanlıqlar ki, çox bahalıdır, azdır. Həm bahadır, insanlar növbəyə durur oradan keçmək üçün. Niyə bundan çoxlu alınmır? Lənkərana, Gəncəyə, Naxçıvana, Sumqayıta çoxlu-çoxlu insanlar nə növbəyə dursunlar, rahatça. Dövlətdən bir xeyir görsünlər də bu dövlət nədən ötürür? Bu qədər pullar, milyardlar, hay bizim neft fondunda 40 milyardımız var. Nə olsun, onun vətəndaşa xeyri nədir? Mən bununla bağlı statusa yazmışdım. Quba Livadoğlu bir çox maraqlı rəqəmlər ortaya qoyub. Və məlum olur ki, fikir verin. Azərbaycan MDB ölkələr arasında pensiyaçı, hər 1000 nəfərə düşən pensiyaçıların sayına görə ən axırıncı yerdədir. Yəni, bizdə daha çox adam işləyir, az adamı saxlayır, qocaları saxlayır. İşləyən adamlar çoxdur. Yəni, az adam bizim çiyinlərimizdədir. Və hamıdan da az onlara maaş verir. Rusiyada hər 1000 nəfərə düşən pensiyaçılarının sayı Azərbaycandan 2 dəfə yarımdan çoxdur. Həm də Rusiyada onlara verən pensiya yenə bizimkindən qat-qat çoxdur. Biz nə tər utanmadan, çəkinmədən, utanıb ölmədən demək olur ki, super dövləti, inkişafımızın belə sürəti bütün dünyanı lərzə gətirib, hamını bizə əsəd aparır. Ən bütün bax, bu göstəriciləri ən yaxşı halda belə, yəni biz yenə Ermənistan Gürcistana uduzuruq. Biz deyirsiniz, Ermənistan acından ölür, Gürcistan heç nə yox, mandarindən başqa, bizim neftimiz, qazımız belə. Bəs bu niyə göstərmir? Niyə ortada yoxdur? Orta aylıq əmək haqqından bağlı. Və məlum olur ki, yenə Ermənistanda bizdən çoxdur, Gürcistanda bizdən çoxdur. Son 10 ilin statistikasını göstərirlər və məlum olur ki, o vaxt bəli Azərbaycanda orta aylıq əmək haqqı biraz Ermənistandan qabaq olur. Amma bu illər ərzində Ermənistan gəlib bizi keçib. Hani inkişaf? Necə ola bilər ki, bax, 10 il bundan qabaq biz orta aylıq əmək haqqının səviyyəsinə görə Ermənistandan qabaq olmuş.
İndi 10 il keçəndən sonra biz Ermənistanla dala qalırıq və biz yeni yollardan güclü inkişaf edirik. Bax, hansı məntiqlə deyil? Bu qədər həyasızlıq olarmı? Mən bunu obrazlı bir dildə deyim. Bax, qaçışdır, elə bir sprinter yarışmasıdır. Startdan təzəcə başlayandan sonra, bir məsələn yarışın 5-də 1-ni keçəndən sonra sən rəqibinə məsələn ta ki 10 addım qabaqda qaçırdı belə. Amma finişə yaxınlaşanda məlum olur ki, rəqib səndən 50 metr qabaqdadır. Amma utanmadan deyirsən, mən ondan sürətlə qaçıram. Bu necə ola bilər? Necə ola bilər ki, sən deyirsən, o qaçışçı rəqibindən sürətlə qaçırsan, amma ondan dala qalırsan. Bu qədər həyasızlıq mı olar? Bu qədər yalan mı olar? Bu qədər adamın üzünə, gözünün içinə baxa-baxa yalan danışmaq olar mı? Baxa bir məsələni deyim, baxın, bu mənim yadımdadır, vaxtilə Heydər Əliyevin bir ədliyyə naziri var idi, Südabə Həsənovə, ədliyyə naziri, ədalət naziri, hüquqların, qanunçuluğun qorunmasının başında duracaq, qanunçuluğun icra edilməsinə nəzarət edəcək bir nazirliyin başında duran qadın, şəxs deyirdi ki, demokratiyanı beşiyindəcə boğmaq lazım. Təsəvvür edirsinizmi? Bax, bu təfəkkür, Heydər Əliyevin təfəkkürü belə idi, onun nazirlərinin təfəkkürü belə idi, ədliyyə naziri durub bəyan edir ki, demokratiyanı beşiyində boğmaq lazımdır. İndi bax, bu bir neçə gündür sosial şəbəkələrdə Bakı Slavyan Universitetinin rektoru Nurlana Əliyevanın dediyi söz yayılıbdır ki, bu xanım durub deyib ki, harada müxalifəçi görsəniz üzünə tükürün. Bu nə yanaşmadır, bu nə düşüncədir? Baxın, bilin, hörmətli izləyicilər, hörmətli bizi izləyən dostlarımız, qardaşlarımız, bacılarımız, baxın. Yenə deyirəm, müxalifəti olmayan ölkələr bədbəxtdirlər. Bu bir mənəli şəkildə. Biz Marsdan danışmırıq. Bax, bu dünyadır. İndiki internet dövründə, informasiya bolluğu dövründə heç kəsən gizli, heç nə yoxdur. Hamımız bizim dediklərimizin doğru olduğunu rahatça yoxlayə bilərlər, test edə bilərlər. Yenə deyirəm, müxalifəti olmayan ölkələr bədbəxtdir. Türkmənistanın gününə baxın, Özbəkistanın gününə baxın, Tacikistanın gününə baxın, Azərbaycanın gününə baxın, Şimali Koreyanın gününə baxın, Çinin gününə baxın, Obisinin gününə baxın. Həyat yoxdur. Necə yəni müxalifətçinin üzünə tüpürmək lazımdır? Müxalifətçini qorumaq lazımdır. Bəli, əgər bir universitetin rektoru deyirsə ki, harada müxalifəçini görürsünüzsə onun yüzünə tüpürmək lazımdır. Təbii ki, onda da prokuror deyəcək ki, harada müxalifəçi görürsünüz, üzünə durmaq lazımdır. Daxili İşlər Naziri deyəcək, harada müxalifəçi görürsünüz, onu öldürmək lazımdır. Belə olur da, o xanım yenə orada durur. Hələ utanmaz-utanmaz oradan bəyanatlar verməyə başlayacaq. Yox, elə deməyib, düz anlaşılmayıb, yalandır. Necə yəni yalandır? Doğrudur. Güya ki, biz bilmirik İlham Əliyevin kadrları, məmurları, hansı kafanın sahibidir, nə cür düşünürlər, nə cür daşınırlar. Bu qədər, əgər biz o vaxt yalan danışardıq ki, dediyimiz doğru olmazdı ki, İlham Əliyevin nazirləri, nəm komitə sədrləri, kadrları bir dəfə durub insan haqlarını müdafiə edirlər, demokratiyanın lehinə, ədalətin lehinə bir kəlmə deyirlər. Bu adamlar hamısı yalan danışmaq, həyasıca yalan danışmaqla məcburlar. Bu adamlar İlham Əliyevin oğurluqlarına, korrupsiyalarına, cinayətlərinə, seçki saxtakarlığına, ailə hakimiyyətinə haqq qazandırmaqla məşğullar. Deyirlər ki, bu yaxşıdır, belədir. Kimsə deyir ki, bizdə ailə hakimiyyəti olmamalıdır, bizdə də hakimiyyət dəyişməlidir. Digər normal ölkələrdə olduğu kimi bizə də hakimiyyət bölgüsü olmalıdır, məhkəmə hakimiyyəti ayrı olmalıdır, icra hakimiyyəti ayrı olmalıdır, qanunverici hakimiyyəti ayrı olmalıdır, ölkədə azadlıqlar təmin olmalıdır. Bu adamlara düşmən kəsirlər. Yoxdurlar. Bax, Azərbaycanda sərbəst toplaşma zadı qadağan olunur. Yer gəlmişkən biz məhkəmədə iştirak elədik, bir sayılı inzibati iqtisad məhkəməsində Milli Şuranın dalbadal mitinglərinə icazə vermədi Bakı Şəhər İcra Hakimiyyəti. Sözsüz ki, biz hər dəfə rədd cavabından sonra məhkəməyə müraciət eləmişik və sözsüz ki, bu məhkəmələrin, yəni məhkəmə instansiyalarının keçəndən sonra da biz Avropa Məhkəməsində üz tutacaq və o işləri udacaq. Orada da çıxış elədi, deyirik, hakimə deyirik, bir cavan yaraşıqlı qızdır, hakimdir, utandığının bir söz də deyə bilmir. Deyirik, bax, niyə olmaz, hansı qanunda harada yazılıb ki, biz icazə almalıyıq, bizə icazə verilməməlidir.
Baxın, Ermənistanda gör nələr olur. Mən demirəm, alqışlamıram Kaçaryanın həbsdən buraxılmasını. Baxın, ölkənin baş naziri Kaçaryanın həbsdən azad edilməsinə qarşıdır, qətiyyən istəmir, amma artıq Ermənistanda demokratiyadır. Hakim onun sözünə baxmıyor, götürüb Kaçaryanı azad edir. Baxın, Kaçaryan ölkənin baş naziri olaraq məhkəmələrə qarşı təzyiq eləmək üçün ictimai fəallıqdan istifadə edir. Cəmaatı çağırır, məhkəmələrin qabağında miting keçirir. Mən demirəm, o doğrudur, məhkəmələr müstəqil olmalıdır, məhkəməyə təzyiq eləmək olmaz. Amma sadəcə onu deyirəm ki, baxın, adam baş nazirdir, ölkənin faktiki rəhbəridir. Kimi isə rahatça durub, kimi isə rahatça həbsdən azad etdirə bilmir. O da cəmiyyətin dəstəyinə arxalanır, məhkəmə islahatı keçirmək üçün nələrsə dəyişmək istəyir. Yəni o səlahiyyət yoxdur. Bizdə elə şeylər yoxdur. Yoxdur qardaşım. Burada Əliyev dedi, qatıq qaradır. Hamı deyəcək qatıq qaradır. Dəfələrlə mən bu sözü demişəm. Dediyimi də üstə duyururam. Bax, bunu ritorika xatirinə demirəm. Bu sualı siz hər hörmətli izləyicilər özünüzə verin. İlham Əliyev bir gün gəlib Milli Məclisin plenar iclasına gəlsin, girsin, çıxsın orada tribunadan desin ki, qatıq qaradır. Sizcə kimcə cəsarət tapıb ona etiraz edə bilərmi? Və bir-bir qaldırıb soruşlar ki, bax, Əli, Vəli, bir Vəli, mən deyirəm qatıq qaradır. Kim orada durub deyə bilər ki, yox, qara deyil, ağdır. Deməyəcək, heç kəs deyə bilməz. Bax, o nəyə görə o parlament sayılmalıdır? O niyə deputat sayılmalıdır? Niyə ona ayda 6.000, 7.000 maaş verilməlidir? Ona görə ki, yalanları müdafiə edir, cinayətkarları müdafiə edir, cinayətləri müdafiə edir. Budur, bax, İlham Əliyevin qurduğu ölkə, istədiyi, arzuladığı ölkə. Ona görə Avropa Birliyindən bu sazişi imzalamaq istəmir, könülsüz də imzalamağa məcbur olub da bu imzalama sürecini, yəni o sazişin müddəalarını, maddələrini, razılaşdırma prosesini mümkün qədər uzatmaq istəyir, deyirdi, bu yenə qənimətdir, da, yenə qalaq, yenə çapıb talayaq, sonra da baxar, o vaxt gələr imzalanmalı olsa, təsdiqlənmalı olsa, başqa bir şeylər fikirləşər. Amma indi mümkün qədər dirənibdir bu işə. Ona görə ki, demokratiya bunlara sərf eləmir, qətiyyən. Və Azərbaycan həm də belə şeylər olur ki, bax, fikirləşirsən, bu ölkəni idarə edən adamlar, yəni doğrudan bunlar özlərinə hörmət eləmirlər. Özlərinə bu qədər ikrahı necə rahatça stimullaşdıra bilirlər. Bax, bu yaxınlarda kimisə ailəsində üçəm doğuldu, üç uşaq doğuldu. Mən o uşaqlara xoşbəxtlik arzulayam, sağlam həyat arzulayam, azad demokratik Azərbaycan arzulayam. Və uşaqların adını qoydular birinin, olaq üçü də olan idi Heydər, İlham və Arif. Bu nə ənənədir, nə biabırçılıqdır, nə gözə girənlikdir bu, ayıb döyülmü? Bu zaman zaman olubdur, hər ilin o dekabrın 31-dən yanvarın 1-nə keçən gecə güya ki, o axırıncı uşağı mütləq hakim ailədən kimsə adını verməlidirlər, belə olur, indiyənə qədər. Belə üçəm doğulur, ikiz uşaqlar doğulur. Yəni hansısa əlamətlər tarixdə doğulmuş uşaqlara mütləq hakim ailədən kimsə adı verilməlidir. Bu nə yaltaqlıqdır? Bu yaltaqlığın səviyyəsindən utanmırsınızmı, üşənmirsinizmi? Necə? Sizin ona ehtiyacınız var. Güvək o təbliğat, belə deyək, kimsə uşağın adını Heydər qoydu, İlham qoydu, Arzu Leyla qoydu. Onunla cəmatın sizə məhəbbəti artacaq. Niyə siz bu xalqı sındırırsınız? Xalqda özündə natamamlıq hissinin yaranmasına şərait yaradırsınız. İnsanlarda belə bir kompleks formalaşır ki, biz beləyik də. Əvvəllər də belə olub, dəfələrlə belə olubdur. Amma bu ölkədə olur, mən yenə deyirəm, düz Stalin dövründə olduğu kimi adamlar qohumları müxalifətçi olduğuna görə ərzə yazır, atası, anası, qardaşı, bacısı, hansısa müxalifətçi qohumundan, ailə üzvündən imtina edirlər. Bu biabırçılıqlar 21-ci əsrdə baş verir. Siz təsəvvür edirsinizmi? Görün nə deməkdir. Bu, belə kitaba dəftərə sığan şey deyil. Adam ailə üzvüdür. Gəlib məcbur edirlər, polis arayələrinə çağırırlar, hədəlirlər, qorxudurlar, təhqir edirlər, başqa pis-pis şeylərlə hədəlirlər və məcbur edirlər ki, adam oğlundan, qızından, bacısından, atasından, anasından imtina eləsin. Rəsim ərzə yazırlar, təsəvvür edirsən. Onu da dövlət mətbuatı yayır. Mənim yadımda da Emin Millinin harca 20-25 qohumu ərzə yazmış ki, biz o adamdan imtina eləyirik. Bu nə rəzalətdir, bu nə ölkədir? Nə ölkədir belə? Hara gətirib çıxartmışsınız Azərbaycan? Fərqində deyilsinizmi? Hani bax o dediyiniz o Nurlana Əliyeva durub desin də belə bir hadisədir ki, yazılıb ki,
Emin Millinin, tutaq ki, qohumları ondan imtina edib, ya bir başqa müxalifəçinin hökumətin hədəfində olan adam. Laf dursun desin ki, Emin Millinin yolunu müdafiə eləmirəm, o hesab eləm ki, səhvdir. Amma bu da olmaz da, bu da olmaz. Necə yəni, bizə kənardan baxırlar, ermənilər baxıb gülür, düşmənlərimiz baxıb gülür. Necə insan öz qohumundan, ailə üzvündən, ciyər parasından imtina edə bilər? Bu rəzaləti yaşatdılar bizə Əliyevlər. Əliyevlər bizim üçün rəzalətdir. Azərbaycan xalqı üçün qara ləkədir, tarixdə qara ləkədir. Zaman zaman xatırlayacaq, deyəcək biz nələr yaşamışıq. Görün bizim üzərimizə necə ləkə qoydular. İlham Əliyev Azərbaycan xalqı üçün utancdır, böyük bir utancdır. Bu adam Azərbaycanı idarə edir. Bu təfəkkürlə, bu düşüncə ilə. Bu nədir? Bu insanlar bax bunu sinirlilərsə də, belə hayqırmırlar, küçələrə çıxmırlarsa da, imkan olanda həm də onların günahıdır. Həm də onların günahıdır. İmkan olduqca etiraz eləmək lazımdır. Dözmək olmaz belə. Baxın bu kafalar, bu düşüncələr sizi idarə edirlər, sizi talirlər, sizi ələ salırlar. Bu olmamalıdır. Qətiyyən olmamalıdır. Deməli bir Qabil Məmmədov var, mühacirətdə yaşayır, demokratik Azərbaycanın seçək təşkilatının üzvüdür, video blogerdir, əslən Tovuz rayonundan. Baxın, o da hakimiyyəti tənqid elədiyinə görə onun qohum məqrəbasını gətirirlər polis idarəsinə, təhqir, hədə, alçaltma, bu nə deyən şeydir? Bax, fikirləşirlər mi? Ay polis, ay orada nə polis sabiti, polis rəisi, utanırsan, ölürsən, nə olsun yuxardakı sənə deyibdir? Bax, sən hüquq şünassan, polis rəisən, hər halda sən universitetin hüquq fakültəsini qutarsan, lap diplomu pulla alıbsan, neçə ildə orada oturursan, bilirsən da, yəni bunu sürücü də, çoban da bilir ki, kimisə fəaliyyətinə görə atası, anası, qardaşı cavabdeh ola bilməz. Nə üzrə sən həmin adamları polis idarəsinə çağırırsan, saatlarla, günlərlə orada saxlayırsan, hədələyirsən. Buna necə getmək olar? Necə getmək olar? Bunu niyə rəva bilirsiniz siz özünüzə? Bax, İlham Əliyevə güc verənlər həm də sizi kimi düşünən insanlardır. Nə var orada? Nə var o? Hamı polis rəisi işləyir, polis pavonu daşıyır, yaşayır. Süpürərəm də o işə. Başqalarının faciəsi üzərində evinə çörək pul aparır. Məsələn, mən dəfələrlə həbs olunmuşam, belə-belə müstəntiqlə, o birilə danışıram, deyir, nə ayrıq, balalarımız var. Baxın, bunların düşüncəsi belədir ki, balasına haram pul aparmaq üçün, haram deyəndə mən o sözdən xoşum gəl, qanunsuz rüşvət, korrupsiya pul aparmaq üçün, qanunsuz pulla böyütmək üçün kimsə gedib həbsxanada yatmalıdır, kimsə döyülməlidir, kimsə təhqir edilməlidir. Bunlar bunu özünə şərəf bilirlər. Sənin balan bala, cəmatın balası bala deyil, cəmatın canı can deyil. Bu nə məntiqdir? Bəs ləqət, bəs kişilik, bəs insanlıq. Necə ola bilər, başqası gelsin, həbsdə çürüsün. Mən bunu tutum, həbsə atım, nədir? Mən evə körə aparacaq. Cəmat, yenə deyirəm, fəhləli ilə, onunla, bununla, öz qabiliyyətinə uyğun, bacarına uyğun, imkanına uyğun, bir iş tapır, düzür, quraşdırır, yaradır, işləyir, ailəsini saxlayır, acından ölən yoxdur, indi düzün deyək, pis yaşayanlar var, indi istisna hallar var, amma ümumilikdə insanlar ora, bura, xaricə gedir, Rusiya gedir, burada nəsə düzür, qoşur, bir dəhər, çətin şərait içində olsa da ailəsini saxlayır. Amma bu adamlar, baxın, bu yenə deyirəm, bax, Tovuzun polis rəisi, sənə tapşırıblar ki, ya öz təşəbbüsünlə olursa, bu laf bir abırçılır. Amma əminəm ki, ona yuxardan tapşırılır. Prezident aparatından, Fuad Ələsgərov. O yuxardakini bildikdə İlham Əliyevin yaxınında olan adamın düşüncəsi, qabiliyyəti, mənəviyyəti nə olmadı? Bəs necə rahatça getmək olar, adamları çağırmaq olar? Necə adamı çağırır, demək olar ki, sənin oğlun Avropada oturur, prezidentə qarşı nəsə yazır deyib. Bax, tutaq ki, təkramiz ifadə işlədir deyib. O adamın elədiklərinə görə ailə üzrünün, anasının, bacısının, qardaşının, atasının nə günahı ola bilər? Baxın, bugün Volodymyr Zelenskinin inaqurasiya mərasimi oldu, Ukraynanın yeni prezidentinin. O müraciət elədi. O dedi ki, məmurlara üzrünü tutdu, dedi ki, kabinetlərinizdə mənim şəkilimi yox, övladlarınızın şəkilini asın. Ki, qərarlar da verəndə onların gözünün içinə bax. Çox səmimi, insancasına deyilmiş sözdür. Yəni, yaltaqlıqdan əl çəkin və doğrudan da, məsələn, tutaq ki, bu polis məmuruna dairdir. Sən bir adamı şərif tutursansa da, öz balanın şəkilini gözünə baxın ki, onun da balası var. Balası var. Və yaxud tərsinə, bir cinayətkarı gətirib sənə pul verdiyinə görə
onu həbsdən, məsuliyyətdən azad edirsənsə və həmin cinayətin qurbanı olmuş adamın da balası var. Onun gözlərinə baxmaq lazımdır. Amma bizim məmurların da bax o qanunsuz cinayətkar, anti-insani, ləyaqətsiz hərəkətlərini müdafiə eləmələrinin arqumenti nədir bilirsiniz? Balam var, evdə bala saxlayıram. Bax bu cür düşüklüklər, bu cür bu hamısı Heydər Əliyev məktəbidir. Heydər Əliyev siyasətidir. Heydər Əliyev tərbiyəsidir. O tərbiyəni başqa cür qoysaydı, başqa cür olardı. Həmişə belə olur. Baxın, Stalin dövründə məmurlar nə cür idi? Məsələn, qəddar, əzazil, rüşvət almırlar, kiteldə gəzirdilər, belə. Çünki o qaydaları belə qoymuşdu. Burada isə Heydər Əliyev yalan danışmaq, mümkün qədər çox yalan danışmaq, üzünə durmaq, şərrəmək və mümkün qədər olduğun vəzifədən istifadə edərək varlanmaq, qamarlamaq, nə bilim, ara vurmaq budur. Və bunlar da həmin məmurlar yerinə yetirirlər. Və bax, işgəncələrdən danışıram, sözsüz Babək Həsənova verilən işgəncələrdən danışmamaq olmaz. Babək Həsənov Qarabağ qazisidir və güllə yarası alıbdır. Paşinyan gəlib Şuşada rəqs edir, yallı gedir. Ondan utanmalı olan, çatı salıb boğazına, özünü asmalı olan adam, adamlar başda duranda daxil olmaqla, görün Qarabağ qazisində hücum edirlər. Az imiş ki, onu artıq ikinci dəfə şərif həbs atırlar. Adamın heç bir suçu yoxdur. Heç bir suçu yoxdur. O adam həbsdə olası deyil. Onu həbsə atanlar, göstəriş verənlər, o həbsi reallaşdıranlar, üzünə duranlar, yazanlar, pozanlar həbsə durmalıdır. Bununla da ürəkləri soymuyubdur. Güllə yarası almış adama işgəncə verirlər, karserə salıblar, həm təhqir edirlər, aşağılayırlar. Utanmırsınız, ölmürsünüz, nəyə nail olursunuz? Axı bir fikirləşin, siz axı konyunktur adamlarısınız, sizdə görək ki, pragmatik düşüncə var, bunun sabahı var. Hər dəfə deyirəm bu sözü, əksər dəfələrdə deyirəm və tam qətiyyətlə deyirəm. Ola bilər kimlərsə də ölçün geçsin, yolda maşın vursun, infarkt keçirsin, ölçün. Amma kim həyatda qalacaqsa da tam əminliklə deyirəm, hamısına cavab verəcəklər.